Şəki şəhərindən olan Əhmədov Kənan Nemətoğlu öz acınacaqlı durumunu çəkib Kanal 13-ün qaynar xəttinə göndərib. İkinci qrup əlil olduğunu deyən Kənan öz videosunda birbaşa prezidentə müraciət edərək deyib: "Cənab prezident, bizə baxın, bizi görün." Kənan deyir ki, cəmi 55 manat pensiya alır və bu pulu hansı ehtiyacına verəcəyini bilmir. İkinci qrup əlilim, Əhmədov Kənan Nemətoğlu, Şəki şəhər Xocalı sakini. Bu 55 manat pensiya, mən demək istəyirəm ki, nə vaxt da bu ölkədə bu uzun sürəcək bu 55 manat pensiya. Bu sevindirici bir hal deyil bu, gülüncəci bir haldır bu. Bu biabırçılıqdır, Azərbaycan üçün qara bir ləkədir bu. 55 manat pensiya, 55 manat pensiya biabırçılıqdır, adını çəkməyəm, öz-özümə utanım, xəcələ çəkirəm. O düzgün dövür bu, hansı dərəcədə bu düzgün daxı. Baxsınlar, araşdırsınlar da, 55 manat pensiya ilə dərmanıma verəsən, inəmə verəsən, yeməyəmə verəsən, ailəmə baxsan, evin yox, torpağın yox, heç olmasa bir 130-140 manat olsun, bir dəfəlik də olsa heç olmasa verilsin, gəyək bir ipotek ilə torpaqdan, mörpaqdan zədən alıb bir təsarifatdan zədən məşğul olaq, mənim Bakıda işim yoxdur, müraciət, müsabiqə verməkdən ötəyə gedirəm Bakıya, şikayət eləməkdən ötə gedirəm Bakıya, hansısa bir dövlət məmuru qapısını döyürəm, bizə üz döndərirlər. Belə şeylər bizə lazım döyülür. Əlil adamım, 55 manat pensiyaya xahiş edirəm bu ölkə başçısına, bu cənab prezidentimizdən. Bizi baxsın, görsün, nəzərə alır. Gəlsin bizim yerimizdə görə dolansınlar, görə dolanabilirlərmi? Bizim də Allahımız var, bu Allahımızı düşünmək lazımdır axı. Olmaz axı belə şeylər. Cənab bu xahiş edir, bu Milli Məclisdə bu təsdiqlənib, cənab prezidentimiz tərəfindən təsdiqlənib, ya bir dəfəli o internet portalları oxuyur, bir dəfəlik müavinətlər, bir dəfəlik, yəni köməklik göstəriləcək, belə yazılır. Bir də 130 man, 140 man qaldırılacaq, Milli Məclisdə millət vəkilimiz var, anamız, bacımız olsun, gözəl insan. Aytən Mustafayeva bu iddianı qaldırıb bu, bu məsələlər qaldırıb, qıcıqlandırıcı bir halda, Hacı Rəcəbli də buna qəbul edib. O belə şeylərə baxsınlar, xahiş edirəm, bizi yada salsınlar. 55 manat pensiya ilə valla heç nələmək olan şey görür. Dərmi ayıbdır. Gülüc vəziyyətindədir bu.